Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz, xoş gördük sizi. Həftənin son həkimçi proqramında yenə də bir-birindən maraqlı, aktual mövzular və güvəndiyimiz həkim mütəxəssislərimizin faydalı məsləhətləri ilə qarşınızda olacaq. Proqramımız canlı yayımlanır. 404-31-10 nömrəmiz, həmçinin həkim alt xətti Instagram səhifəmiz sizin üçün aktivdir. Mövzularımızla bağlı suallarınız olarsa yazıb göndərə bilərsiniz. Həkimlərimiz canlı yayımda suallarınızı cavablandıracaqlar. Proqramımıza isə sponsorumuza təşəkkürlə başlayım həmişəki kimi. Sponsorumuz Dünyagöz Bakı Xəstəxanasıdır. Fəaliyyətinə 1996-cı ildə başlamış Dünyagöz Xəstəxanalar qrupu ən müasir texnologiyaların köməyi ilə gözlə bağlı bütün istiqamətlərdə yüzlərlə müalicə üsullarını tətbiq edir. Yüz minlərlə xəstənin göz sağlamlığına qovuşmasını təmin edən Dünyagöz Xəstəxanası 2017-ci ildən artıq Bakıda da açıldı. Dünyagöz Bakının müasir texnologiya ilə təchiz olunmuş binasında miopiya, hipermetropiya və astigmatizm müalicəsində istifadə edilən təkmilləşmiş lazer texnologiyaları, yeni texnoloji məhsul olan ağıllı göz ölçü linzalarının tətbiq edildiyi katarakta əməliyyatları, mikrocərrahiyyə təcrübəsini tələb edən korneya xəstəliklərinin müalicəsi, diabetlə əlaqəli göz xəstəliklərinin müalicəsi, retina xəstəlikləri, göz nevrologiyası, göz ətrafı estetik əməliyyatları, glaukoma və uveitin müalicəsinə qədər böyük və uşaq göz sağlamlığına dair bütün sahələrdə göz sağlamlığı xidmətləri göstərir. Dünyagöz Bakı Xəstəxanası ilə əlaqə saxlamaq üçün 012-404-44-69 nömrəsinə zəng edə bilərsiniz. Bir də təşəkkürlər Dünyagöz Bakı Xəstəxanasına. İlk mövzumuz əziz tamaşaçılarımız el arasında zob xəstəlikləri kimi, zob kimi tanıdığımız qalxana bənzər vəzi xəstəlikləri, xüsusən də qalxana bənzər vəzi çatışmazlığı, funksiyasının zəifləməsi ilə gedən xəstəliklər, hipotireoidizm haqqında məlumatı vermək üçün qonağımızı studiyamıza dəvət edirəm. Grant Hospitalın uzman endokrinoloqu Lalə Alcan. Doktor, buyurun. Xoş gəlmiş Lalə xanım, necəsiniz? Təşəkkür edirəm gəldiyinizə görə. Xoşdur sizi görmək. Biz keçək monitorun önünə Lalə xanım. Monitor önündə tamaşaçılarımıza məlumat verəcəksiniz. Bir daha təşəkkürlər gəldiyinizə görə. Hipotiroid haqqında, hipotiroidizm nə deməkdir? Hipotiroidi hər kəsin bütün yəni gələn xəstələrində müraciət ilə zob deyə tanıdığı bir xəstəlikdir. Hipotiroidi qalxanvari vəzin funksiyasının çatışmamazlığı, müəyyən bir səbəblərdən funksiyasının çatışmamazlığı kimi dəyərləndirilən bir durumdur. Qalxanvari vəz ümumiyyətlə nə iş görür? Öncəliklə bunu deyək. Çatışmamazlığı da nələrə səbəb ola bilər? Bunu açıqlayaq. Qalxanvari vəz insan orqanizmasında maddələr mübadiləsinin ən başlıca tənzimləyicisi kimi dəyərləndirilən bir endokrin orqandır. Bundan başqa qalxanvari vəz insan orqanizmasında funksiyasına toxunmadığı hər hansı bir orqan yoxdur. Ürək, bağırsaq, mədə bağırsaq sistemi, dəri örtüyü, bütün orqan və sistemlərin funksiyalarına toxunan bir orqandır. Və təbii ki, onun çatışmamazlığı da demək, bütün orqanizmada problemlərin yaranmasına səbəb ola biləcəkdir. Deməli, hipotiroidi isə nədir? Gəlin öncəliklə, hipotiroidi nədir? Onu izah edək. Tiroid vəzi necə fəaliyyət göstərir? Tiroid vəzi hipotalamo-hipofizar sistemin nəzarəti altında fəaliyyət göstərən bir orqandır. Hipotalamus beyində, beyin içində yerləşən bir endokrin orqandır. Hipotalamusdan TRH adlandırdığımız hormon ifraz olunur. Yəni, tiroid releasing hormonu deyirik biz buna. TRH gəlir hipofiz vəzinə. Hipofiz vəzində, adenohipofizə, hipofiz vəzindən TSH hormonunun salınımını idarə eləyir. TSH çıxdıqdan sonra da qalxanvari vəzdən T3 və T4 hormonun ifrazını tənzimləyir. Sonra T4 hormonu geriyə feedback mexanizmi, negativ feedback mexanizmasına gəlib TSH-ın çıxmasını qarşısına alır. Yəni bu əlaqələr tiroid vəzinin normal fiziologiyası, normal işini tənzimləyən sistemdir. Bunların hər hansı birində qüsurun olması tiroid vəzinin fəaliyyətinin ləngiməsinə, fəaliyyətinin olmamasına səbəb ola bilər. Hipotiroidi də məhz T3, T4 hormonunun çıxmasında problemin olmasıdır. Ya tiroid vəzi onu ümumiyyətlə sintez edə bilmir, onun xammalı əlində yoxdur, sintez edə bilmir, ya da tiroid vəzi həmin hormonları sintez edə bilmək üçün öz hüceyrələrini itirmişdir. Ümumiyyətlə, məsələn, uşaqlarda agenezyası, tiroid vəzi yoxdur. Doğulan uşaqlar vardır, hipotiroidi ilə doğulan uşaqlar vardır. Böyüklərdə isə cərrahi əməliyyat sonrası ola bilər, məsələn, autoimmun hipotiroidi ola bilər, tiroid vəzindən, belə deyək də, loğru dildə deyək, insan orqanizmasının özünün allergiyası olur, autoimmun, immun sistem tiroid vəzindən mübarizə aparır, Hashimoto adlandırdığımız xəstəlik. Bu da hipotiroidinin bir nəticəsini daha geniş izah edəcəm. Əlamətlərini istəyərdim tamaşaçılarınızı, uşaqlarda qeyd etdiniz, uşaqlarda olan əlamətlər, böyüklərdə əlamətlər.
Uşaqlarda olanlardan ilk danışaq, çünki ən yaralı yerimiz məhz uşaqlardır. Hipotiroidi ilə doğulan uşaqlar, yəni konjenital hipotiroidi ilə doğulan uşaqlar tipik görünmə sahibdirlər. Bu uşaqların dili böyükdür. Şəkilini, yəni çox təəssüf ki, onu gətirməmişəm. Dili böyükdür bu uşaqların. Göbək yırtıqları vardır, ağ xət yırtıqları, belə deyək də, ağ xət yırtıqları vardır və qasıq yırtıqları var. Normalda bu uşaqlar 40 həftəni tam doldura bilmirlər. 40 həftədən öncə doğulurlar, amma doldura da bilərlər. 40 həftəni doldursalar belə, yenə də tam formalaşmamış şəkildə dünyaya gəlirlər. Və çox asandır bunun diaqnostikası. Yəni, görünüş olaraq, habitus olaraq uşağa baxanda dili böyükdür və göbək yırtığı, qasıq yırtığı bunlar varsa, topuq qanından TSH-ın analizini aparmaqla, TSH yuxarıdırsa, İlk 0 yaşından tiroid hormonu verilir uşağa və uşağın heç bir problemi olmur. Yəni, belə deyək, hipotiroidi uşaqlarda inkişaf qüsurlarına səbəb olan ən başlıca səbəbdir. Hipotiroidisi olan bir uşaqda inkişaf qüsuru olacaq. İstər boyunda, istər cinsəl sferasında, istər əqli inkişafında hamısına təsir göstərəcək. Bəli, hipotiroidi kretinizmdir. Kretinizm dediyimiz xəstəlik var. Hipotiroidli uşaqlara kretinizm diaqnozu qoyulur və onlar ömrünün sonuna qədər o preparatı qəbul etmək zorundadırlar, məcburdurlar. Levotraksin dediyimiz preparatı T4. T4-ü qəbul etməlidir. Yəni, həm əqli inkişafına, həm fiziki inkişafına. Həm əqli inkişafına. Bu uşaqlar, məsələn, müraciət eləyir valideynlər, 6 yaşında, 7 yaşında uşağı məktəbə hazırlayırlar, amma uşağın heç bir qavrayışı yoxdur. Bir TSH analizinə baxırıq, yəni yüngül hipotiroididir. TSH-a baxırıq, TSH 7-8 civarında çıxır, hipotiroididir. Uşağa levotraksini başladığımız birinci aydan sonra valideyn hiss eləyir dəyişikliyi. Uşaq hiperaktiv olur. Normalda uşaq çox baxışları tam formalaşmır uşağın. Bir nöqtəyə baxa bilmir. Ondan sonra nitkində qüsurlar olur. Fikrini tam çatdıra bilmir. Digər xəstəliklərlə dəyişisi ola bilirlər. Bəli, psixoloji xəstəliklərlə çox vaxt qarışdırılır. Ümumiyyətlə, bütün dünyada depressiya ilə psixiatra müraciət edən bütün xəstələrdə ilk olaraq TSH hormonuna baxılır. Yəni, hipotiroidi birinci depressiya verir. TSH yüksəksə, ona psixiatr və ya psixolog baxmır o xəstəyə. Ondan sonra onu endokrinolog müalicə eləyir. Və hormon veriləndən sonra heç bir əlaməti qalmır. Böyüklərdə klinik bulguları fərqlidir. Halsızlıq, yoxululuq, şişkinlik, artıq çəki. Hansı ki, indi bir çox insanlarda, yəni bu şikayətlər, amma aktual şikayətlər. Çox geniş yayılır. Hipotiroidit bugün çox geniş yayılır. Böyüklərdə ən çox səbəbi, hipotiroidin ən çox səbəbi Hashimoto-dur. Uşaqlarda isə konjenital agenesiyası, əmələ gəlməməsi, tiroid vəzinin olmamasıdır. Gördüyünüz kimi, yəni bu şəkil çoxumuzun iş yerində rastlaşdığımız bir şəkildir. Həm mesestralar, yəni həmşirələrdən tutmuş resepsiyon işçilərinə qədər hamı hipotiroidlidir. Cavan insanlardır, cavan uşaqlardır. Bəli, yəni, deyirəm, 0 yaşdan, 70, yəni 7-dən 77-yə qədər hər kəsdə klinik bulğu verən bir xəstəlikdir. Sadəcə düzgün həkim mütəxəssisə vaxtına müraciət edib differensiasiya fərqləndirmək lazımdır. Xəstəliyin səbəbini aydınlaşdırmaq. Uzun müddətli qəbizlikdən əziyyət çəkir, sonunda hipotiroidi çıxır. Xəstənin saçı tökülür, illərlədir şampun dəyişdirməklə məşğuldur, dəri zöhrəvi həkimlərinə getməklə məşğuldur, sonucda hipotiroidi çıxır. Bu kimi şikayətlər verir. Mən tamaşaçılarımızın nəzərindən bir elanı çatdırmaq istəyirəm, endirim kampaniyasını çatdırmaq istəyirəm. Əziz tamaşaçılarımız Grand Hospitalda 31 may tarixinə qədər uzman endokrinoloq Lalə Alcanın qəbulu 50% endirimli olacaq. Buyurub Grand Hospitala bu endirim kampaniyasından yararlanmağınızı sizə tövsiyə edirəm. Mən bir daha xatırladım ki, mövzumuz hipotiroid qalxana bənzər və el arasında zob kimi tanıdığımız funksiyasının çatışmamazlığı ilə gedən xəstəliyi və qonağımız Grand Hospitalın uzman endokrinoloq Lalə Alcandır. Suallarınız varsa, ümumiyyətlə, bütün növ endokrinoloji xəstəliklərlə bağlı həkim alt xəttiş Instagram səhifəmizə suallarınızı yazıb göndərə bilərsiniz. Və Lalə xanım, qeyd elədiniz bu qədər əlamətləri və həmçinin bir daha təkrar eləyək ki, uşaqlarda, yeni doğum uşaqlarda belə, yəni ondan gəlmə rast gəlinə bilir. Bu, Hashimoto-lu bir qadındır. Yəni, diqqətlə bir baxılsa şəkilə, xəstənin iki əlini bir-birinə yaxınlaşdırması, orada belə, yəni, Nevroloji o qədər dərin problemləri var ki. Bu, artıq ağırlaşmış stadiyalarda. Bəli, ağırlaşmış. Hashimoto xəstəliyində hipotiroidin ən ağır formasıdır. Preparatı qəbulundan bir ay sonra artıq hər şey formalaşır. Xəstənin kilo verməsi də normallaşır. Müalicəyə tabi olur. Bəli, bəli, müalicəyə tabi olur. Təbii ki, müasir dövrdə dayanıqlı hipotiroidi dediyimiz bir xəstəlik daha var. Verilən preparatlara
baxmayaraq heç bir nəticə əldə edə bilmirik. Son endokrin konqresində də bununla haqqında çox geniş mövzular oldu və yeni-yeni preparatlar istəsə olunur. Proqramımıza sonuna yaxın inşallah o haqda da məlumat verəcəm sizə. Bu da hipotiroidli bir xanımdır, yəni eyni qızdır. Hipotiroidi durumunda və preparatı qəbul etdikdən sonra olan dəyişikliklər. Hipotiroidinin növləri. Mən bayaq dedim ki, TRH var, TSH var və tiroid vəzi var, iş var. Ya tiroid vəzinin özü yoxdur, tiroid vəzinin özü yoxdursa, buna primər hipotiroidi deyirik. Tiroid vəzinin özündədir problem və ya cərrahi əməliyyat sonrasında tiroid vəzi yoxdur. Bu primər hipotiroididir. Sekundar hipotiroidi TSH-ın, yəni hipofizə bağlı hipotiroididir. TSH ifraz olunur. Yenə də hipofizin adenomu ola bilər. Adenom əməliyyat sonrasında hipofiz vəzi çıxarıla bilər və avtomatik TSH olmayacaq. Bu da sekundərdir. Bir də tərsiyyər hipotiroidi var ki, TRH yoxdur. TRH yoxdursa, problem nədə olur? Bir də burada izah edək. Bizim körpü dediyimiz hipotalama hipofizarla stalk dediyimiz bir hissə var. Həmin o hissə hipotalama hipofizar əlaqədir. Bu bəzən qırıla bilir. Baş travmalarında, çox vaxt avtomobil qəzalarında o əlaqə kəsilir. Əlaqə kəsiləndə hipofizin idarə olunması dayanır. Artıq zəncirdən bir halda düşünür. Hipofiz impuls ala bilmir işləmək üçün və TRH-ın defekti yaranır. TRH-ın defekti yaranırsa TSH ifraz olunmayacaq. TSH da ifraz olunmayacaqsa avtomatik T3, T4 də ifraz oluna bilməyəcək. Bu çox nadir bir patologiyadır, amma ola biləcək bir patologiyalardır. Primər hipotiroidi dedik ki, tiroid vəzinin özünün çatışmamazlığı nəticəsində yaranan bir durumdur və onun özünün də növləri vardır. Birincisi, biz deyirik, normal tiroid vəzi necə fəaliyyət edir? Normal tiroid vəzinin hormonal dəyərlərini qeyd etmişəm burada, 0.5-dən 4-ə qədər hamiləlik xaric. Hamiləlikdə TSH-ın maksimum dəyəridir, 2.5 olmalıdır. Yəni, səbəbi ona görə ki, tiroid hormonları hamiləlik müddətində çox istifadə olunur. Çünki tiroid hormonları hüceyrə səviyyəsindən nüvəyə təsir göstərək hüceyrənin bölünməsini tənzimləyir. Ən çox hüceyrə harada bölünür? Rüşeyim də bölünür, çünki yeni bir orqanizm formalaşır. Tiroid hormonları orada sərf olunur. İkinci bir səbəb daha var. Tiroid binding globulin dediyimiz bir zülal var. Tiroid vəzi hormonların artığını orqanizmada toplamaq üçün, depo halına keçirtmək üçün. Bu da qaraciyyə tərəfindən sintez olunur. Və tiroid binding globulinin sintezini artıran faktorlardan biri də yüksək estrogen səviyyəsidir. İnsan, qadın orqanizmasının ən yüksək estrogen səviyyəsi hamiləlikdə olur. Yəni, hamiləlik var, T3, T4 çox istifadə olunur və hamiləlik var deyə tiroid binding globulin də çox sintez olunur. Yəni, ona görə TSH-ın maksimum dəyərini biz 2.5 götürürük. T4 frinin normal dəyərlərində belə. Hamiləlikdən yeri gəlmişkən, bizə suallar da çox ünvan edilir. Əgər hamilə qalıbsa hipotiroidi olan xanım, bu zaman uşaqda gələcəkdə hansı fəsadlar yarana bilər? Konjenital hipotiroidi dediyimiz durum var. Uşağın özünün tiroid vəzi formalaşacaq, o onun özünə lazım olacaq. Amma ilkin başlanğıclarda, yəni orqanların, hüceyrlərin yeni bölünmə səviyyəsində problem olarsa, hətta dölün inkişafdan qalmasına qədər gətirib çıxardacaq bir durumda. Anatomik qüsurlar, əqli inkişaf qüsurları, hər cür qüsurlar ola bilər hipotiroidi durumunda uşaqlarda, hipotiroidli ananın doğulan uşağında. Ona görə də hamilələrdə xüsusilə diqqət yetirilir TSH-ın dəyərlərinə. İlk ayından ölçülməyə başlayır və 4-8 həftədən bir doz ayarlanması aparılır. Verilən preparat. Yəni, hamilə qalan xanım mütləq həkimə müraciət olmalıdır. Bizdə çünki çox vaxt gözləyirlər 3 ay keçir sonra. Yox, 3 aya qədər orqanlar formalaşır artıq. 3 aya qədər qüsur var isə orqanda qüsur oldu. Yəni, tamamilə yanlış. Ona görə buradan gözəl bir mesaj vermiş oldunuz ki, vaxtında müraciət olmalıdır. Bu, check-up müayinələrdən də keçilməlidir. Mən tamaşaçılarımızın nəzərində bir dəyə indirim kampaniyasını çatdırmaq istəyir məhz tamaşaçılarımız. Grand Hospital-da 31 may tarixinə qədər uzman endokrinolog Lalə Alcanın qəbulu 50% indirimli olacaq. Buyurub Grand Hospital-a bu indirim kampaniyasından yararlanmağımızı sizə tövsiyə edirik. Əgər suallarınız varsa, bütün növ endokrinoloji xəstəliklərlə bağlı bizim həkim alt xətt iş Instagram səhifəmizə suallarınızı yazıb göndərə bilərsiniz. Qonağımız Grand Hospital-ın uzman endokrinologu Lalə Alcandır. Lalə xanım, bizə qalxında bənzər vəzidə düyünlərlə bağlı suallar ünvanlayırlar ki, bu düyünlər nə vaxt fizioloji sayılır, normal sayılır, nə vaxt mütləq müalicə olunmalıdır, əməliyyat olunmalıdır. Bu, o qədər suallar var ki, bu barədə istəyərdim bunları cavablandırabınız. Düyün qalxanvari vəzidə hər bir halda patologiyadır. Normal düyün deyə bir şey yoxdur, yəni yeni törəmədir.
Yeni törəmə hər zaman patologiyadır. Və qalxanvari vəzin düyünləri TSH-a bağlı və ya TSH-a bağlı olmayan düyünlər ola bilər. Yəni, tiroid vəzinin hormonları, hormonal dəyərləri normal olduğu halda olan düyünlərə bu TSH-a bağımlı olmayan düyünlərdir. Və həmin o düyünlər özləri isti və soyuq düyünlər olaraq dəyərləndirilir. İsti və soyuq düyünlər tiroid vəzi hormonunu sintez edən və etməyən düyünlər. Düyünlər hər zaman dediyimiz kimi patologiyadır, amma yeni törəmədir. Hər zaman bədxassəli hüceyrəyə keçmə şansı vardır. Ona görə də 1.5-ə qədər olan düyünlərə toxunulmur. 1.5-ə qədər olan, 1.5-dən böyük bütün düyünlər biopsi olunmalıdır. Bütün düyünlər bəli biopsi olunmalıdır. Biopsinin nəticəsinə görə sonrakı addımlar düşünülməlidir və 3 sm-ə çatan bütün düyünlər əməliyyat olunmalıdır. Biopsi haqqında da suallar verirlər ki, biopsi bu necə prosedurdur? Biopsi çox asan bir prosedurdur. Yəni, xəstələr özlərini, mənə də müraciət edənlər içərisində qorxanlar vardır. Çox cüzi yerli keyitmək, incə iynə aspirasyon biopsisi deyirik biz ona. Bildiyimiz iynənin daha incə bir formasıdır və düyün ultrason altında düyünə daxil olunur. Gələn verilişlərimizin birində bir onu video şəklində istəsəz yayınlaya bilərik. Düyünün ultrason altında niyə aparlar? Yəni, düyünün yeri tam dəqiq bilinərə və iynənin doğrudan da düyündən aspirasiya almasına biz tənzim edirik onunla. Bundan sonra bir həftə müddətinə, 5 günlə bir həftə müddətinə cavab gəlir. Ondan sonra o cavabı əsasən biz addımlarımızı daha dəqiq atırıq və doğrudan da xərçəngə keçmə şansı varsa, ehtimalı varsa, başqa atipik hüceyrə görürüksə, düyün 1.5, 1.6, 2 santim olsa belə əməliyyata göndəririk xəstəni və xəstəni gələcəkdə bədxassəli xəstəliklə mübarizə aparmasının qarşısını almış oluruq. 3 santim olan düyünlər də biopsiyaya da gərək yoxdur, yəni əməliyyatdan sonra zaten histoloji müayinələr aparılır orada bəli. Bizim hal-hazırda bir video görüntümüz var əziz tamaşaçılarımız. Buyurun, izləyin, sonra mövzumuza davam edəcəyik. Davam edir əziz tamaşaçılarımız. Qonağımız Grant Hospitalın uzman endokrinoloqu Lalə Alcandır. Mən endirim kampaniyasını sizin nəzərinizdə bir dəhə çatdırım. Grant Hospitalda 31 may tarixinə qədər uzman endokrinoloq Lalə Alcanın qəbulu 50% endirimlə olacaq. Buyura bilərsiniz Grant Hospitala. Bu kampaniyada yaralana bilərsiniz. Və Lalə xanım, biz davam edək. Siz TSH-dan danışdınız. Ümumiyyətlə, TSH yəni, bütün hallarda əgər yüksək olarsa müalicə olunmalıdırmı? Yoxsa nə zaman müalicə olunmalıdır? Hipotiroidinin İlk aşamalarından biri subklinik hipotiroidi dediyimiz durumda TSH dəyərinin yüksək olub, amma T4 və T4-free və T3-free-nin normal olduğu bir dəyərlərə subklinik forma deyirik. Subklinik formada yüngül və ağır formaları vardır. Yüngül forması 4 ilə 10 arasında TSH-ın dəyərləri varsa subklinik forma deyirik. Ondan yuxarısa da yəni yüngül subklinik forma deyirik. Ondan yuxarısa buna ağır deyirik. Yəni yüngül formada əgər klinik bulğular yoxdursa, yəni xəstə qəbizlikdən əziyyət çəkmirsə, xəstənin saçı tökülmürsə, xüsusilə də qaşın kənar tərəfləri tökülür bu xəstələrdə, tökülmürsə, hər hansı bir o preparata vermək məqsədə uyğun deyildir. Çünki preparatın əks göstərişləri vardır kardiovaskulyar sistem tərəfindən. Çünki kardiotoksik təsiri vardır bu preparatın və tahikardiya verir xəstələrə. Xəstədə artıq çəki yoxdursa, çəkisi normaldırsa, qəbizlikdən əziyyət çəkmirsə, digər şikayətləri yoxsa hələ preparatı vermirik. 3 ay müddətində nəzarət edirik xəstəyə. 3 aydan bir xəstədə hər dəfə TSH dəyərlərinə və T4-free dəyərlərinə baxırıq. Haçan T4-free aşağı düşər, o zaman preparatın qəbuluna başlayırıq. Çünki preparatın qəbuluna göstəriş lazımdır, ağır bir preparatdır. Lalə xanım, bizim elə bir çox suallarımız da məhz indi gəlməyə başlayır. Hamısı TSH-la əlaqədardır ki, TSH yuxarı olarsa bilinirmi hipotiroid? Eləcə qismən də olsa cavab vermiş oldunuz. Digər bir, mən bir sualımızı səsləndirim. Qeyd edir ki, mən dərmanın adını çəkməyəcəm. Bir xanım qeyd edir ki, məndə də var hipotiroidizm və qəbul eləyirəm dərman, amma yenə də bütün gün yuxum gəlir, saçım dəhşət tökülür, həmçinin oğlumda da TSH yuxarıdır. Deməli, ailəsəl, ailəvi dediyim, tiroidin risk faktorları dediyimiz, hipotiroidin risk faktorları dediyimiz bir məhfum vardır. Bu ailəsəl hipotiroididir, autoimmun hipotiroididir, tiroid, tirotoksik
tiroidin tirotoksik formasının müalicəsində yanlış müalicə metodlarının seçilməsi hipotiroidiyə səbəb ola bilər. Cərrahi əməliyyatdan sonra hipotiroidiyə səbəb ola bilər. Ümumiyyətlə, tiroid hormonunun sintezində bir qüsur ola bilər. Bunların hamısı hipotiroidin risk faktorları. Yəni ki, bu xanımda da özündə hipotiroid olduğu halda, oğlunda da varsa, bu ailəsəl gedir. Əgər preparatı qəbul etdiyi halda klinik bulğular getmirsə, bayaq vurğuladığım kimi, bu dayanıqlı hipotiroidi dediyimiz, dirənçli hipotiroidi dediyimiz bir durumdur. Və T4 hormonu dediyimiz, yəni bugün Azərbaycanda da tiroid vəzi şaşmamazlığında istifadə olunan bütün preparatların tərkibi LT4-dür. Bütün preparatların tərkibi. Başqa yəni yoxdur hələ ki. LT4-ün qəbulu başlanıb və effekt alınmırsa, LT3-ə keçirilir bütün dünyada. Amma hələ ki, LT3 preparatı, T3 preparatı, yəni bayaq T4 free var, bir də T3 free var. T3 preparatı hələ Azərbaycana gəlməyib. Azərbaycanda yoxdur o preparat, amma artıq dünya praktikasında istifadə olunmağa başlayan bu preparatdır və hal-hazırda T3 və T4-ün kombinasiyalı formalı bir preparatı da kəşf olunmuşdur ki, yəni inşallah gələcəkdə bütün dünyada istifadə olunur, hər halda Azərbaycana da gələr. Biz o xəstələrə məhz T3 preparatı təqdim edirik və bir də o xanım mümkündürsə həkimlə müraciət etsin və ya bizə müraciət etsin. Ya o xanım vaxtı-vaxtında dərmanını içmir, ya dozası düzgün ayarlanmayıb, ya da dərmanın... Amma qeyd edib içirəm. Bəli, ya da dərmanının, yəni mən yağları deyim, ya da dərmanının sorulmasını əngəlləyən faktorlar vardır. Ola bilər ki, məsələn, qastriti olan bir xəstədir. Qastriti olan bir xəstə mütləq şəkildə PPI preparatı almalıdır. Hər hansı bir tərkibdə PPI preparatı almalıdır. Turşuluq əleyhinə diyətə, loru dildə diyətə. Məsələn, o preparatlar qəbul olan həmin tiroid hormonunun əminimini ləngidir. Burada yəni, kiloya hesablanmış o doza yetmir bizə. Ona görə məcburuq, əgər biz PPI preparatı veririksə xəstəyə, dozanı 25 mikroqram bir fazla veririk. Kompensasiya eləyirik, ləngilən formasını biz kompensasiya eləməliyik mütləq şəkildə. Kompensasiya etməsək, verdiyimiz preparatın da bir əhəmiyyəti yoxdur. Yəni, müstəqiyyəndən müraciət etməlidir xanım. Bəli. Digər bir məsələ, siz bayaq qeyd etdiniz, Haşimoto hansı ki, Azərbaycanda yenə çox geniş yayılmışdı. Autoimmun ölkəmizdə də o cümlədən autoimmun tiroidit. Bu haqda istəyərdim məlumat verərdiniz. Əlamətləri nədir? Bəli, autoimmun tiroidit insan orqanizmasında, normalda bütün insan orqanizmasında hər kəsdə endokrin orqanlar, vəzilər, istər mədəaltı vəzi olsun, istər qalxanvari vəzi olsun, istər yumurtalıq olsun, istər hər hansı bir endokrin orqan immun sistemimiz tərəfindən tanıdılmayıb. İmmun sistemimizə tanıdılmayıb. Çünki onlar özəl bir kapsulanın içindədirlər. Haçan ki, immun sistem hüceyrəsi bu hüceyrələri görür, onlara qarşı mübarizə başlayır. Çünki immun sistem hüceyrələri mühafizə qoşunlarıdır düşünək. Mühafizə qoşunlar deyilməyib ki, bu sənin düşmənin deyil. O, yad görən hər şeyə qarşı mübarizə aparır. Məsələn, ən basitini deyək, niyə geniş yayılır? Bildiyim, hər hansı bir qrip virusu, məsələn, Coxsackie virus infeksiyası tiroid vəzinin kapsulasını zədəliyir. Zədəlmiş kapsuladan tiroid vəzi hüceyrələri cırılmağa başlayır və hüceyrənin möhtəviyyatı çölə çıxır, qana çıxır. Hüceyrənin möhtəviyyatı qana çıxırsa, o maddələrə qarşı, insan orqanizmi, bizim immun sistemimiz mübarizə aparmağa başlayır və qalxanvari vəzin özünə qarşı mübarizə başlayır ki, biz buna autoimmun hipotiroidi və ya Hashimoto deyirik. Orta Asiyada, yəni adından da bəlli olduğu kimi, onsuz ki, Orta Asiyada çox geniş yayılmış, xüsusilə də bütün dünyada hipotiroidinin ən başlıca səbəbi Hashimoto xəstəliyidir. Müalicəsi çox asandır, diagnostikası çox asandır, fazaları var, kəskin fazası var, tiroiditin kəskin fazası var və xronik fazası var. Kəskin fazasında çox vaxt tirotoksikozla qarışdırılır. Çünki düşünək ki, balon düşünək, şar düşünək, içində su vardır. O balonu partladarsaq çölə töküləcək də sudur. Tiroid vəzinin hüceyrələrin də içində T3 və T4 hormonları vardır. O hüceyrəni zədələyərəksə, o hüceyrənin içindən çölə də məhz həmin hormonlar çıxacaq. Bu hormonlar da toksiki effekt verəcək. Və tirotoksikozla bunu diferensiasiya etmək lazımdır. Çox vaxt diferensiasiya olunmur. Haşimoto xəstəyi də tirotoksikoz kimi müalicə olunmağa başlayır və yanlış burada olur ondan sonra. Xəstədə hipotiroidini daha kəskin bir fazaya keçirdirik. Bizim bir tamaşaçımız sualını vardır ki, məndə TSH 11 çıxmışdı, müalicə aldım, indi 3-ə düşüb, hamilə qala bilərəmi, normaldır mı? 3-dən də biraz aşağı salsınlar, ondan sonra bəli, normal hamiləlik ola bilər. Digər bir tamaşaçımız, mən dərmanın adını qeyd eləməyim, qəbul edir, amma hər gün yenə də təzyiq qalxır, boğuluram, gün ərzində nəfəs almağım çətinləşir. Təzyiq qalxır, boğuluram və nəfəs almaqlar, bu sırf tiroid vəzinin patologiyası olmaya bilər. Yəni, yenə dediyim kimi, baxın, hipotiroidi durumu ola bilər, Hashimoto ola bilər,
və ya tirotoksiki bir durumda ola bilər bu xəstə. Bu preparatı qəbul edirsə tahikardiya verə bilər. Tahikardiya bu xəstəyə boğulma verir. Yəni aşırı doz ola bilər. Aşırı doza tahikardiya olacaq, boğulmalar olacaq. Yəni normalda boğulmalar kütlə olmalıdır ki, qalxan vari vəzində o boğulma versin. Traxeyaya bası yapsın ki, o boğulma versin. Aha, yenə müayinə məsləhət görürsüz. Mən bir daha tamaşaçılarımızın nəzərində endirim kampaniyasını qeyd edeyim əziz tamaşaçılarımız. Grand Hospital-da 31 may tarixinə qədər uzman endokrinoloq Lalə Alcanın qəbulu 50% endirimli olacaq. Vura bilərsiniz Grand Hospital-a, bu endirim kampaniyasına yararlana bilərsiniz. Digər bir sualımızı da məsləhətləndirim. Məndə Hashimoto tiroid diaqnozu qoyulub, müalicə alıram və müalicədən sonra daim burun axıntıları bununla əlaqədar ola bilərmi? Yəni, autoimmun prosesi olan bütün insanlarda, digər aid autoimmun xəstəliklərdə ola bilər. O xanımda, xanımdır, bəydir, hər bir, o vətəndaşda revmatoid artrit də formalaşa bilər. Gələcəkdə şəkərli diabet də formalaşa bilər və allergik rinit də ola bilər ki, təbii ki, burun axmasına səbəb olan bir faktorlardan biri də allergik rinitdir. Bunlar da ola bilər. Yəni, autoimmun prosesi olan bir insanda bunların olması normal bir şeydir və müalicə almalıdır xəstə. Və məsələn görüntülərimiz üzərində də yenə tamaşaçılarımıza məlumat verərdim. Gəlin hipotiroidinin müalicəsi. Necə başlanmalıdır, nə zaman başlanmalıdır? Hipotiroidinin müalicəsində xəstəyə yanaşanda xəstəyə iki tipdən yanaşmaq lazımdır. Kardiovaskulyar xəstəliyi var, yoxsa yoxdur. Əgər bunun kardiovaskulyar sistemində, ürəyində bir problemi varsa, dozanı çox azdan başlamaq lazımdır. Yoxdursa yüksək dozadan başlamaq olar və 4-8 həftədən bir qeyri-kardiovaskulyar xəstəliyi olmayan bir vətəndaşlar müayinə olunmalıdır. 4-6 həftədən bir isə kardiovaskulyar patologiyası olan xəstələr mütləq şəkildə doza ayarlanması aparılıb müayinə olunmalıdırlar. Lalə xanım, mən sizə yavaş-yavaş yola salım. Çox təşəkkür edirəm. Həmşəkin çox faydalı tövsələriniz üçün, doğru bildiyimiz yanlışları aydınlıq gətirdiyiniz üçün. Çox sağ olun. Yenə gözləyici sizdir. İnşallah. Təşəkkür edirəm. Siz bu tərəfə yola salın, zəhmət olmasa. Çox sağ olun, Ali xan. Və əziz tamaşaçılarımız, bir daha nəzərinizə çatdırım ki, qonağımız Grand Hospital-ın uzman endokrinoloqu Lalə Alcan idi. Mən isə sponsorumuza təşəkkürümü bildirmək istəyirəm bu arada. Sponsorumuz Dünyagöz Bakı Xəstəxanasıdır və bəzi məlumatları sizin nəzərinizə çatdırım. Fəaliyyətinə 1996-cı ildə başlamış Dünyagöz Xəstəxanalar Qrupu ən müasir texnologiyaların köməyi ilə gözlə bağlı bütün istiqamətlərdə yüzlərlə müalicə üsullarını tətbiq edir. 100 minlərlə xəstənin göz sağlamlığına qovuşmasını təmin edən Dünyagöz Xəstəxanası 2017-ci ildən artıq Bakıda da açıldı. Dünyagöz Bakının müasir texnologiya ilə təchiz olunmuş binasında miopiya, hipermetropiya və astigmatizm müalicəsində istifadə edilən təkmilləşmiş lazer texnologiyaları, yeni texnoloji məhsul olan ağıllı göz içi linzaların tətbiq edildiyi katarakta əməliyyatları, mikrocərrahiyyə təcrübəsini tələb edən korneya xəstəliklərinin müalicəsi, diabetlə əlaqəli göz xəstəliklərinin müalicəsi, retina xəstəlikləri, göz nevrologiyası, göz ətrafı estetik əməliyyatları, glaukoma və üveitin müalicəsinə qədər böyük və uşaq göz sağlamlığına dair bütün sahələrdə göz sağlamlığı xidmətləri göstərir. Dünyagöz Bakı Xəstəxanası ilə əlaqə saxlamaq üçün 012 404 44 69 nömrəsinə zəng edə bilərsiniz.